Göygöldə yeni tunel aşkarlanıb. Rayonun Aşıqlı kəndinin dağlarında yerləşən tunel kənd sakini tərəfindən aşkarlanıb. Aşıqlı kəndindən bir qədər aralıda yerləşən əraziyə getmək o qədər də asan deyil. Göygöl rayonunun Aşıqlı kəndindən bu əraziyə təxminən 5-6 kilometr yolu çətinlik də olsa qət edib gəlib çıxa bildik. Gəldiyimiz yolun 5 kilometrini avtomobilimizlə, 1 kilometrini isə piyada qayalıqların arası ilə gəldik. İndi gedəcəyimiz ünvan Aşıqlı kəndinin ətrafında tapılan yeraltı tuneldir. Çalışacaq tunelə düşək və tuneli ətraflı sizə göstərək. Bizə bələdçiliyi də elə tuneli tapan Aşıqlı kənd sakini Olxan Yusubov edir. Bələdçimiz deyir ki, bu tunellərin almanlardan qalan izlərdən biri olduğu ehtimal edilir. Hal-hazırda tunelə düşmüşük Qaradağda, kətdən 5 kilometr, 6 kilometr uzaqlıqda. Mən ağsaqqallardan eşitmişəm ki, nimestən eləyik buranı, biz də belə tapmışıq. Neçə metr dərinliyi var? 4 mərtəbədən ibarətdir. Yəni yollardakı özünüz gördünüz, ayrılır, bir neçə yollar gedir, ayrılır. Yəni, İndi 4-cü mərtəbəyə düşəcəyik. Tunelə düşüb qalxmaq çox çətindir. Çünki mağaranın yolları bir neçə hissəyə bölünür. Çox çətinlik də olsa yeraltı tunelə düşdük. Hazırda tunelin 2-ci mərtəbəsindəyik. Gördüyünüz kimi buralar mağara formasındadır. Ehtimal olunur ki, almanlar burada dağ mədənlə məşğul olub. Tunelin sonuncu mərtəbəsi daha da dərin olduğu üçün biz düşə bilmədik. Lakin 56 yaşlı bələdçimiz özü düşdü. Getdikdən yol aşağı düşür. Aşağı düşür, burada yarasalar var, yarasalar. İndən sonra xeylaq gedir, haradasa bir 50 metr azaz gedir, o tərəfə gedir. Oradan anarı yol yoxdur, bağlanıbdır. Bir 50 metr də buradan, burada 4-cü qatdır, 4-cü qat mərtəbəsi. Bələdçimiz deyir ki, bu yeraltı tunel araşdırılsa daha yaxşı olar. Çünki ola bilsin, mağaranın başqa istiqamətlərə çıxışı var. Biz isə çətinliklə də olsa gəldiyimiz yolla geri qayıtmağa çalışırıq. Bura mağaranın ana yoludur. Bu yol vasitəsilə mağaranın 4 mərtəbəsinə düşmək mümkündür. Ana yolun hündürlüyü təxminən 3 metrə yaxındır. O dövrdə almanlar buranın necə qalxıb düşməsi çox təəccüblüdür. Biz də mağaranın 4-cü mərtəbəsinə düşdük. İndi isə qalxırıq. Çətinliklə də olsa mağaradan qalxıb çıxacaq. Mağaraya girmək və buradan çıxmaq da ən az onun içindəki tunellərlə hərəkət etmək qədər çətindir. Bura mağaranın girişidir. Girişi vəhşi heyvanların yuvasına bənzəsə də bunun altında böyük mağaralar var. Gəncə Regional Turizm İdarəsindən bildirildi ki, yaxın günlərdə əraziyə baxış keçiriləcək. Sözü gedən müvafiq yer üçün bildirmək istəyirik ki, Gəncə Regional Turizm İdarəsinin əməkdaşları tərəfindən yeni aşkarlanmış mağara və ya tunel adı altında olan turizm nümayiş obyektinə və yaxud maddi resursa növbəti günlərdə baxış keçiriləcəkdir. Baxışın əsas məqsədi deməli ərazinin, sahənin və obyektin turizm üçün yararlı olub olmamasından bağlı, o cümlədən təhlükəsizlik məsələlərindən bağlı ilkin rəyin verilməsidir. Baxışdan sonra, xüsusilə təhlükəsizlik məsələləri yoxlandıqdan sonra rəy əsasında artıq obyektə turizm xarakterli səfərlərin edilməsi, ziyarətçilərin buraxılmasına uyğun olub-olmadığı bildiriləcəkdir. Onu da qeyd edək ki, ötən il Göygöl rayonunda almanlar tərəfindən salınan yeraltı şəhər aşkarlanıb. Fuad Nazimoğlu, Elşad Cəfər, Fizə İsmayılova, APA TV.